Bir elimde bayrağım, bir elimde silahım, dilimde yur nəğməsi, başım üstə Allahım. O mənim qiblə cahım, o mənim səcdə cahım. Çox uzaqdan gəlirəm, çox uzağa gedirəm, Qarabağa gedirəm. Şuşadan at sallayıb düz Ağdama gedirəm. Cıdırından baxanda Laçınımı görürəm. Nə hər yan vətən torpağı, mən hər yana gedirəm. Nə gözəldir torpağım, Xarı Qübül diyarım, Qarabağa gedirəm. O dağ mənim dağımdır, öz dağıma gedirəm. O bağ mənim bağımdır, öz bağıma gedirəm. Öz yurduma, yuvama, ocağıma gedirəm. Mənə gəl gəl söyləyən bir torpağa gedirəm, Qarabağa gedirəm. Olsa da o şəxsə vicdan olmaz. Ay, aman, yar, ay, aman, ey. Sən məni Mənim köksümdə çarpan ürəksən, mən sənin köksündə kiti bir zərrə. Mənə qanat ver. Zəfər bizim deyil, Qarabağ Azərbaycandır.